mənim sualıma cavab verin. Bu ana bu vəziyyətdə davam edə bilərmi? Oynuyor, oynuyor. Nə olur, bayaqdan elədiklərin oynuyor. Təzik, təzik. Təzik. Mən söyləmək, anam, özün özünə gəl. Söyləməliyəm ki, Səməndər doktor, bizim övladın olsun klinikasının baş həkimi, tük əkmə, sünüm ayalanma, kök əkmə, kök hüceyrə, bəli. Uzman doktor. Teşekkür ederim doktor. Gidebilirsiniz. Gidebilirsiniz. Anam. Anam. Siz belki de çoğunuz onu kınıyorsunuz. Ama bu bir ana da onu kınamak olmaz. Gelin onu kınamayaq. Gelin. Necə ağlayıb, nə tükümüz biz olur.